Bakıda Formula 1 həyəcanı davam edir. Sentyabrın ikinci həftə sonunu Bakı küçələrindəki sürət həyəcanına qoşularaq keçirənlər arasında həm yerlilərimizlə yanaşı xarici avto idman həvəskarları da var. Dünyanın 100-dən çox ölkəsindən Azərbaycana gələn azarkeşlər burada təkcə pilotların mübarizəsini izləməklə kifayətlənmir. Xüsusi fan zonalar, fan şoplar, maraqlı bölmələr, əyləncəli aktivasiyalar yerli və xarici azarkeşlər üçün bu Grand Prix-ni yadda qalan edir. Bu şəhər çox gözəldir, qədim şəhərdir. Bunu çox xoşladım. Formula 1-ə gəldikdə isə bu heyrətamizdir. Mən bu tədbirə ilk dəfədir ki, qatılıram. Sözsüz ki, Bakını da, yarışı da çox sevdim. Bu mənim Bakıya ilk gəlişimdir. Bu çox gözəl şəhərdir. Burada möhtəşəm mənzərə var. Əslində mən Red Bull və Ferrari-ni xoşlayıram. Əsas yarışda Ferrari-nin comeback edəcəyinə ümid edirəm. Həm Formula 1-də, həm də Bakıda ilk dəfədir oluram. Biz bura 3-4 gün əvvəlcədən gəlib şəhəri gəzməyə başladıq. Burada çoxlu görməli yerlər, ürəkaçan mənzərələr var. Mətbəxiniz inanılmaz dərəcədə dadlıdır. Müxtəlif xalqlardan insanların bura sırf Formula 1-ə görə gəldiyini gördüm. Maşınlar hərəkətdə olan zaman onların səsi, trasın qoxusu insana inanılmaz hisslər bəxş edir. Formula 1-ə də, Bakıya da ilk gəlişimdir. Təbii ki, Ferrari-nin burada özünü sübut edəcəyinə və fanatların gözləntilərini qarşılayacağına əminəm. Bakıya gəldikdə isə çox qədim və gözəl şəhərdir. Orta əsrlərdən qalma nümunələr gəzmək üçün idealdır. Şəhərdə hər yeri gəzdik. Qədimi divarlara toxunmaq sadəcə inanılmaz idi. Tarixiniz haqqında məlumat əldə etdik. Qeyd edək ki, 2024-cü il Azərbaycan Qran Prisinə azarkeş marağı gözlənilən üstələyib. Belə ki, bütün sektorları olan biletlər Qran Prinin startından günlər əvvəl tükənib. Üstəlik, bu ilki yarış üçün tribunaların tutumu daha da artırılmışdı. Eyni zamanda Qran Prinin qlobal populyarlığı da yüksəkdi. Yarışı 300-ə yaxın media nümayəndəsi işıqlandırır. Onların 200-ə yaxını beynəlxalq jurnalistlərdir. Dünya media nəhəngləri də Bakıdakı yarışı geniş işıqlandırır.